Yol polisi tərəfindən bu barələrində inzibati protokol tərtib edildikdən sonra təyin olunmuş cərmələri vaxtında ödəməyən şəxslər məhkəməyə verilir. Məhkəmə isə qərarında cərməni ödəməyən şəxsin sürücülük hüququnu məhdudlaşdırır. Lakin bəzi hallarda məhkəməyə verilməmiş sürücülər 4 və ya 5-ci aylarda cərmələrini ödədikdən bir müddət sonra polis əməkdaşları həmin şəxsi zəng edərək, məhkəməyə müraciət edərək sizin sürücülüyünüzü məhdudlaşdıracağıq kimi ifadələrdən istifadə edirlər. Avtosferazın qaynar xəttinə daxil olan bir neçə şikayətdən sonra məsələ ilə bağlı araşdırma apardıq. Hüquqşünas Ərşad Hüseynova sualımızı ünvanladıq. O belə halların yaşanmasının qanuna uyğun olmadığını vurğuladı. İnzibati Xətalar Məcəlləsinin 529.3-cü maddəsi üzrə məsuliyyət tətbiqində əsas məqsəd gecikdirilmiş cərmənin ödənilməsini təmin etməkdir. Ona görə də elə həmin maddənin qeydində göstərilir ki, yəni İnzibati Xətalar Məcəlləsinin 529-cu maddəsinin qeydində göstərilir ki, sürücü onun barəsində protokola, yəni 529.3-cü maddə üzrə yazılmış protokola məhkəmədə baxılana qədər cərməni ödədikdə şəxdan verilir. Hətta həmin protokol əsasında məhkəmə qərarı çıxarmış olduqda, yəni sürücünün sürücülük hüququ məhdudlaşdırılmış olduqda, sürücü gecikdirilmiş cərməni və onun üzərində dəbbə pulu gəlib, sənin dəbbə pulunu ödədikdən sonra elə həmin məhkəməyə yaxınlaşıb vəsadətlə müraciət etsə, məhkəmə öz qərarını ləğv eləyir və sürücünün sürücülük hüququ bərpa olunur. Yəni burada əsas hədəf gecikmiş cərmənin ödətdirilməsinə məcbur edilməkdir. Ona görə də cərmənin ödənilməsindən sonra sürücüyə hər hansı bir irad tutula bilməz və cərmənin ödənilməsi 5-6 ay gecikməsinə baxmayaraq hansısa bir səbəbdən sürücü barəsində vaxtında 529.3-cü maddə üzrə tədbir görülmüşsə, lakin sürücü həmin cərməni ödəyibsə artıq, sürücüyə hər hansı bir irad tutula bilməz, hər hansı tədbirdən söhbət gedə bilməz, bütün bunlar hamısı qanunsuz. Ərşad Hüseynovun sözlərini əsas götürüb qanuna nəzər salsaq, tam əminliklə deyə bilərik ki, belə halların yaşanması qanunlara ziddir. Nərmin Əkbər, Avtosferaz.